Qırğızıstanda xaos davam edir. Polis maşınını ələ keçirən nümayişçilər Bişkekdəki mərkəzi hökumətin binasının darvazasını sındıraraq içəri daxil olur. Minlərlə nümayişçi meydanı ələ keçirib. Şahidlər deyir ki, insident zamanı polis göz yaşardıcı qazdan və kontuziya qumbaralarından istifadə edib. Yüzlərdə insan xəsarət alıb, bir çoxları isə dünyasını dəyişib. Döyüş qeyri-müəyyəndir. Burada nümayişçilər polisi döyür. Polis özünü müdafiədə çətinlik çəkir. Bu metal qalxanın səsidir. Polis kütləni qovmağa çalışır. İnsanlar xəstəxana döşəmələrində müalicə gözləyir, nümayişçilər isə Prezident Bakıyevə qəzəblidirlər. Əvvəl Akayev rejimiydi, indi də Bakıyev. İnsanlar narazıdırlar, xüsusilə gənclər. Biz kasıbıq, işimiz yoxdur. Onlar insanlara ateş açır. Bundan sonra isə orada qan davası başlayır. Bu dağlıq ölkədə gərginlik müxalifətin sadaladığı aşağıdakı problemlərə görə artıb. Bunlara hökumətin repressiv siyasətləri, korrupsiya, kommunikasiya xidmətlərinin qiymətinin artması və jurnalistlərin öldürülməsi daxildir. Christopher Walker Freedom House-un əməkdaşıdır. Mərkəzi Asiya həmişə siyasi cəhətdən ən repressiv region olub. ABŞ Dövlət Departamentinin sözçüsü P.J. Crowley isə bunları deyib. Qırğızıstan Respublikasında baş verənləri yaxından izləyirik və Qırğız xalqına öz dəstəyimizi bildirməkdə davam edirik. Qırğızıstan, Əfqanistanda hərbi əməliyyatları dəstəkləyən ABŞ hərbi bazasına ev sahibliyi edir. Walker deyir ki, ABŞ Qırğızıstanda demokratiyanı önə çəkərək çox ehtiyatlı davranmalıdır. Onun sözlərinə görə ABŞ hökumətinin Qırğızıstanda uzunmüddətli demokratik islahatların aparılması və sonda stabil və etibarlı tərəfdaşın formalaşması üçün fəaliyyətlərin davam etdirməsi çox mühümdür. Vaşinqtondan Emil Quliyev, Amerikanın səsi.